Səhər saat 9-dan bizi burada avar eləyirlər. Hər dəfə də qapını açırlar. Belə gözləyin, biz sizə cavab verəcəyik. Bu cavabı nə vaxt verəcəyik sizə? Biz bunu başa düşmürük. Bir qrup Sovetski sakini prezident administrasiyası önünə toplaşaraq onlara verilmiş kompensasiyanın aşağı olmasına etiraz ediblər. Sakinlər bildirirlər ki, Maliyyə Nazirliyinin aparat rəhbəri Cavanşir Yusufov evlərin ölçülməsi zamanı qanunsuzluğa yol verərək sakinləri aldadıb və burdan küllü miqdarda dövlət vəsaitini mənimsəyib. Sakinlərin etirazına səbəb həm də kompensasiyaların verilməsi zamanı baş vermiş iki devalvasiyanın nəzərə alınmamasıdır. Dəfələrlə Cavanşir Yusufovun qəbulunda olan şikayətçilər iddia edirlər ki, aparat rəhbəri sakinlərlə çox kobud davranaraq onları hətta təhqir edir. Oğlum, səhər 9-un yarısından buradayıq, hələ indiyənin kimi bir cavab yoxdur. Neçə saatda ayaq üstəyir, elə ancaq kapı döyüləndə deyirlər gözləyir. İnsan nə qədər gözləyir? Hələ axşam 5-6 olar, hələ heç abinlərimiz girməyəcək. Hamısı görür, gəlmişik, görürlər, nəyə görə gəlmişik, heç birimizə oğlum cavab vermirlər. Belə haqsızlıq olar. Biz dövlətimizdən narazı deyilik, prezidentimizdən narazı deyilik. Burada olan, burdakilardan narazıyıq. Ki, biri qapını açıb demir ki, ya sağsınız, ya salamatsınız. Belə haqsızlıq olar. Biz gəlmişik, belə haqqımızı tələb eləməyə. Yəni, ya həni, ya yoxu bunlar bu qədər sahədə bizi gözlədirsə, o pul düzəlsə belə, bunların çoxsu o pulu görməyəcək. Yaşlısı var, xəstəsi var. Vallahi heç biriz bilmirik ki, bir saniyədən sonra başımıza nə gələcək. Gəliriksə, zəhmət çəkiriksə, çoxmusa çıxıb bir dənə insanlıq xatirinə, müsəlmançılıq xatirinə desinlər, gözləyin, gözləmir. Olmaz bu qədər, aç susuz, burada insanlar yaşlıları var, xəstəsi var, ayaq üstə qalanları var. Nə olar, bir dənə cavab verilsin. Səhər saat 9-dan Prezident Administrasiyası önünə toplaşan sakinlərə Nazirlər Kabinetinin qəbul şöbəsinə müraciət etmələri tövsiyə olunub. Nazirlər Kabinetinin qəbul şöbəsinə yaxınlaşan sakinlər növbəti dəfə hörmətsizliklə qarşılaşıblar. Belə ki, artıq 9 saatdır ayaq üstə qəbul şöbəsinin cavabını gözləyən sakinlər deyirlər ki, məsul şəxslərdən heç kim lütf edib onlara bir cavab verməyib. Hətta orada olan 2 nəfərin halı pisləşdiyindən əraziyə təcili tibbi yardım da çağırılıb. Gedənlər, demək, davreniyaları qalxan, 2 dənə skoru ilə var. Bunlara, niyə bunlar eşitmirəm? Amma mən döyürəm ki, gör nə qədər adam var. Açın, cavab verin bu insanlara. Çünki bu insanlar şey yorulublar gözləməkdə. Bu nazirlər kabineti deyil, vətəndaşı qəbul eləməlidir və vətəndaşı cavab verməlidir. Saat 9-dan çıxır, cavab buradadır. Gör nə qədər millətin bayırda da onlar beşbətər. Cavab versin, ya hədisin, ya yoxdursun. Ya desin ki, burada gözləyin, ya desin ki, mən sizi qəbul eləmədim. Azərbaycan vətəndaşı deyilsin. Qəbul eləmirik. Biz bura Azərbaycan vətəndaşıyıq da qoyanda bizi qəbul eləsin. Bu bizim haqqımızdır, biz də burada haqqımızı tələb edirik. Başqa şey istəmirik. Cənab Prezidentin fərmanı var. Söküntülərin hamısına pul verilməlidir. Açsınlar, bizə desinlər. Xanım da fərman verir. Cənab Mehriban xanım deyib ki, bütün söküntülərə 13-cü ildən bir yana hamısına pul verilsin. Çıxsınlar, bizə cavab versinlər. Səhər saat 9-dan yanmışıq burada. Nə evimizə getmişik, nə işimizə. İşimiz, gücümüz qalıb hamısı avara. Ələntiyin, amma millət yığılıb tökülüb bayırıq. Bayırıq da 2000 adam var. Biz insan kimi... Bunlar niyə haqqını tapdalıyırlar? Halım xarab olmuş, yüreğim tutmuşdu, asmam var idi, içərdən həkimlər çıxdı, davlenim qaldı 2 idi, içərdən həkimlər dedi ki, davlenim yoxdur səndə, normal adamsan, sonra skoru gəlib, davlenim qaldı 2 idi. İğnələri vurdular, dərmanları verdilər mənə. Balinçə parıqla düzün söz atqaz elədim ki, mən balinçəyə getmək istəmirəm, burada qalıram. Şi qızı kimi düşdüm aşağı, burada qaldım. Sonra gördüm, yenə halım qarışıb, qonşu kömək elədi. Burada ki, sağ olsun bu cəmaat, Sevil xanım gili, Aynur gili kömək elədilər mənə, yolu saldılar mənə evə. Getdim yeni evdə, skoru gəldi, indi skorudan biraz düzəlmişəm. Yenə tezədən eşitdim ki, buradadılar, durdum gəldim ki, öz
qrup rəhbərlərimizə kömək yox, yoldaşlarımıza kömək yox. Bu cəmaata ses verir ki, bizə də kömək olsun, biz də kompensasiyalarımızı alaq. Gecə gündüz dua eləyirik. 9-un yarısından buradayıq hamımız. 9-un yarısından. Göründü saat neçədir? 5 olar, 6 olar, neçə olar, bilmirəm. Bütün də bizim sesimizi eşitsinlər də bu yaşlı qadınların, yaşlı kişilərin. Hamı ailə sahibi, hamı gözünü tikib bu qula. Evsiz, eşiksiziz, uşaqlarımız kvartirant qalır. Sakinlər əlavə ediblər ki, bu haqsızlığa son qoyulması üçün birbaşa ölkə başçısından və birinci vitse-prezidentdən dəstək istəyirlər. Çünki başda Maliyyə Nazirliyinin aparat rəhbəri Cavanşir Yusufov olmaqla bütün məmurlar vətəndaşlara qarşı laqeydlik, bəzi hallarda isə hörmətsizlik nümayiş etdirirlər. Sona kimi pozulmuş haqları uğrunda mübarizə aparacaqlarını deyən şikayətçilər onu da vurğulayıblar ki, müsbət cavab almayacaqları təqdirdə oturaq aksiyalara başlayacaqlar. Mənim müraciətim prezidentədir, cənab İlham Əliyevədir. Çox xahiş edirəm. Necə ki, o dolları ödənəndə biz artıq ödədiyimiz pullar 2-3 ayın ərzində banklar bizə geri verdisə, sağ olsun. Onun bir əmri ilə həmən dəqiqə o həll olundu. Bu boyda insanlar, həmən o dollar qalxan vaxta çıxmışıq biz. Siz İlham Əliyev, cənab prezident, əgər bir dənə çıxıb əmr versəniz ki, bu cəmaata əlavə kompensasiya ödənsin, həmən dəqiqə ödənəcək. Bu cəmaatın da zülmü başa çatar. Çox xahiş edirəm. Xanımla, prezidentimizdən bu işə bir əncam çəksinlər. Orada dayanmadan 9 saatdır biz Nazirlər Kabinetinin qabağındayıq. Nazirlər Kabineti vətəndaşlar üçün. Hörmətli prezident, hörmətli Mehriban xanım, hörmətli Əli Əsədov, xahiş edirəm bu məsələyə görə bizə görə, yəni bizə köməkliyi göstərəsiniz. Köməkliyi göstərmək bizə biz sizdən çörək pulu istəmirik, poray pulu istəmirik. Sadəcə onlara bizi Cavanşir müəllim, İbrahim müəllim bizi aldatmağına görə, evləri kompensasiya az verməyinə görə tələbimizə gəlmişik. Amma tələblərin heç birinə cavab verən yoxdur, kabinet bağlıdır. Elə bil ki, burada vətəndaş yoxdur. Ümumiyyətlə, vətəndaşlara saymırlar. Heç kim çıxıb sizə cavab vermir. Heç bizi adicə polislər ələ salırlar. Deyilə, siz yenə də buradasınız. Başa düşmürəm, onları niyə seçirlər vətəndaşlar üçün, amma baxan yoxdur.